Salam dəyərli izləyicilər, gündəmə aid ən son xəbərləri Xəbər Bucağı rəsmi YouTube kanalından izləyə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Senitabrın 14 yıl saat 18.00 olan məlumatına əsasən Çilov adası, Cəfərxan Neftçalan biləsi var, yardımlıda şimşək çaxıb, arabir leysan xarakterli yağış yağıb. Bu barədə Mansitasa Milli Hidrometeorologiya Xidmətindən məlumata verilib. Havanın temperaturu Bakıda və Abşeron yarımadasında 23 dərəcəyə dək, Naxçıvanlıda 27 dərəcəyə dək, Aran rayonlarında 27 dərəcəyə dək, Dağlıq rayonlarda 16 dərəcəyə dək isti qeydə alınıb.